Rusiyanın paytaxtı Moskva şəhərində Şanxay əməkdaşlıq təşkilatına üzv olan dövlətlərin təhlükəsizlik şura­larının katibləri görüş keçirtdi. Görüş zamanı müzakirə olunan ən əsas mövzu terrorizm, separatizm və ekstremizmə qarşı birgə mübarizə idi. Vəziyyət-i fe'liyə mintaqa, Quzağru və Təğrid mintaqə, vudud-u enerji, təhdidat-u terroristi, əhdaf-ı Şanqhayi همه اینها در کنار هم که قرار میگیرن حکایت از این داره که جمهوری اسلامی وجودش در سازمان شانگهای حتما میتونه کارآمدتر و موثرتر بکنه سازمان شانگهای رو هیئت رئیسه سازمان کنفرانس شانگهای بر این هم تاکید دارن و مایل به پیگیری این روند هستن امیدوار هستیم که با این افزایش سطح مشارکت və həmkâri, həm Şanxay, həm Cümhuriyyət İslamı azin həmkâri bərabərdir. Moskva görüşü çərçivəsində Şanxay əməkdaşlıq təşkilatına üzv olan təhlükəsizlik şurasının katibləri öz məruzələri ilə çıxış etdilər. Bu çıxışlarla bərabər Şanxay əməkdaşlıq təşkilatı tərkibində fəaliyyət göstərən Regional antiterror qurumu 2014-cü ilin 2-ci yarısı və 2015-ci ilin 1-ci yarısında görülən işlər barədə hesabat verdi. Təşkilat iclasının özəlliyi Şanhay əməkdaşlıq təşkilatında müşahidəçi qismində olan ölkələrin bu tədbirdə ilk dəfə iştirak etməsi idi. Şanhay əməkdaşlıq təşkilatına üzv və müşahidəçi olan ölkələrin nümayəndələri bu ilin iyul ayında Rusiyanın Ufa şəhərində dövlət başçıları arasında keçiriləcək görüşlərin hazırlığını müzakirə etdilər. Xatırladaq ki, tədbirdən bir neçə saata öncə Rusiya Federasiya prezidenti Vladimir Putin Şanhay əməkdaşlıq təşkilatına üzv olan ölkələrin nümayəndələri ilə görüş keçirmişdir. Görüşdə Vladimir Putin Şanhay əməkdaşlıq təşkilatının gündən-günə güclənərək daha nüfuzlu beynəlxalq təşkilata çevrildiyini qeyd etdi. Putin Şanhay əməkdaşlıq təşkilatının dünyanın böyük bir regionunda təhlükəsizliyi təmin etdiyini vurğuladı. Məlumat üçün çatdıraq ki, Rusiya Federasiyası bu il Şanxay Əməkdaşlıq Təşkilatına sədrlik edir. Rusiya Federasiyası Təhlükəsizlik Şurasının katibi Nikolay Patruşev görüşdən sonra söylədi ki, iclasda üzv və müşahidəçi ölkələri bir-biri ilə fəal fikir mübadiləsi aparmışdır. İyul ayında keçiriləcək dövlət başçılarının iclasında İran Hindistan və Pakistan üzv seçilə biləcəkmi? Sualına Patruşev belə cavab verdi: "Şanxay Əməkdaşlıq Təşkilatına üzv olmaq istəyən ölkələr təşkilatın müəyyən olunmuş tələblərinə uyğun olmalıdır." Xəyalma Əzizin, Səhər Beynəlxalq Televiziyası, Moskva.